Heç bir peşədə xanım həyat yoldaşı diplomatik xidmətdə oynadığı qədər mühüm və əhəmiyyətli rol oynamır. Məşhur Amerika diplomatlarından biri belə düşünür. Ümumiyyətlə, diplomatlar haqqında qıtda ilə danışırlar. Onlar prezidentlər, nazirlər və devlet xadimləri ilə çox rahat görüşürlər. Onlara diplomatik toxunulmazlıq verilir. Sərhəddə VIP, yəni ən vacib personalara aid olan keçidlərdən istifadə edirlər. Yollarda sürəti belə yüksətsələr, polislərin onları saxlamağa ixtiyarı olmur. İlk baxışdan bu gözəl və rahat həyata bənzəyir. Lakin bu sənəti eyni zamanda incə buzun üstündə yeriməklə də müqayisə edirlər. Səhv bir addım fəlakətə gətirib çıxara bilər. Bu elə nadir peşələrdən biridir ki, xanım öz həyat yoldaşına dəstək olmaqla yanaşı, eyni zamanda üzərinə düşən həyat yoldaşı vəzifəsini də icra etməlidir. Deyirlər ki, səfir xanımın vəzifələri o qədər əhəmiyyətlidir ki, onlar haqqında hətta diplomasiya kitablarında da yazırlar. Bu belədirmi? Mən bununla razı deyiləm. Əlbəttə, müəyyən şeyləri bilmək lazımdır. Məsələn, qonaq qəbul edərkən onların necə yerləşdirilməsi, ziyafətlərdə hansı yeməklərin təqdim olunması, dəvət olunan şəxslərin mədəniyyətlərinə dair müəyyən biliklər olmalıdır. Bu, yalnız insanları tanımaqla, insanlarla ünsiyyətdə olmaqdan yaranan biliklərdir. Səfir xanımının üzərinə düşən vəzifələri hansılardır? Burada mütləq deyil ki, diplomatların həyat yoldaşlarının müəyyən vəzifələri olsun. Bəziləri öz həyat yoldaşları ilə, bəziləri isə xidməti vəzifələrini tək gəlirlər. Bəzən olur ki, onların xanımları özləri də müəyyən bir ixtisas üzrə çalışırlar. Bununla əlaqədar onlar öz işlərinin arxasınca gedirlər və həyat yoldaşlarını sadəcə müşayiət edirlər. Almaniyada bununla bağlı çox sərbəst sistem var. Hər kəs necə hərəkət edəcəyinə özü qərar verir. Müəyyən yazılmamış qanunlar var. Ancaq ki, bunu hamı həyata keçirmir. Bəziləri bu yazılmamış qanunlara əməl edir, bəziləri əməl etmir. Belə demək mümkündürmü? Səfirin xanımı olmaq bu artıq özü bir peşədir. Belə də demək olar, əgər həmin şəxs bu işə ciddi yanaşırsa, bunu ikinci bir peşə kimi qəbul etmək olar. Səfirin də həyat yoldaşının öz peşə və ailə vəzifələri var. Bu, hər bir insana xas olan xüsusiyyətdir. Bizim üç uşağımız var. Əlbəttə, övladların tərbiyə olunması hər bir valideynin üzərinə düşən vəzifədir. Amma əsas işi ana görür. Mənim çox gərgin və maraqlı işim olduğu üçün, mən böyük bir evə sahibliyə etdiyim üçün və bu evin də həmişə gözəl və səliqəli olmasında mənim xanımın böyük rolu var. Deyirlər ki, səfir xanımı olmaq artıq özü bir peşədir. Bu belədirmi? Demək olar ki, həqiqətən bu belədir. Die Ehefrau eines Diplomaten zu sein bedeutet, dass sie von einem Staat in die andere Staat. Diplomat xanımı olmaq bir şəhərdən başqa şəhərə, bir qitədən başqa qitəyə səyahət etmək deməkdir. Bakıya gəlişiniz sizdə təzadlar yaratdı mı? Alışa bildiniz mi? Es war ein großes Kontrast für mich natürlich, weil ich aus London komme. Bəli, bu mənim üçün böyük təzadlardan ibarət bir hadisə oldu.
Biz bura Londondan gelmişik. Mən bura gələndə heç bilmirdim ki, neftin bu ölkə üçün nə qədər əhəmiyyəti var. Dünya iqtisadiyyatında hansı rolu oynayır? Bu region dünya siyasətində nə dərəcədə əhəmiyyətə malik olan bir yerdir? Nabucco layihəsi, Bakı-Ceyhan-Tiflis neft kəməri haqqında məlumatları burada əldə etdim. Andere Sachen zum Beispiel mit Nabucco und mit diesen Ceyhan-Tiflisi Öllinien, also Pipeline. Das ist alles sehr aufregend. Aber natürlich ein großes Kontrast. Bakıda yaşamağın yəqin ki müsbət və mənfi cəhətləri var. Hansılardır onlar? Also Vorteile finde ich ist die Leute. Ich finde das natürlich gibt es ab und zu müsbət cəhəti əlbəttə ki insanlardır. Mənfi cəhət yəqin ki piyada üçün yolların kifayət qədər olmamasıdır. Küçələrin salınması, yolların təmiri çox vacib məsələlərdir. Və görürəm ki bu istiqamətdə böyük işlər görülür. İrəliləyiş var. Lakin bununla yanaşı bəzən avtomobil saxlamaq üçün saatlarla yer axtarmalı olursan. Eyni situasiya ilə mən Bangkok'da rastlaştım. Orada da piyadalar üçün çox narahatçılıqlar var idi. Müsbət cəhət odur ki, Bakı çox gözəl şəhərdir. Xüsusilə memarlıq baxımından. Küçələrdə yeriyərkən elə bir hiss yaranır ki, sanki bir filmə baxırsan. Belə bir gözəl şəhərin əlverişsiz nəqliyyat şəraitini görmək, çox ağrılıdır. Es ist so schön. Und deswegen es tut mir leid, dass das so ständig so ein Chaos dort ist, ne? Also verkehrsmäßig. Siz söylemiştiniz ki bura sizin en sevdiğiniz yerdi. Niye? Ich liebe diesen Platz, weil es mir wirklich das zeigt, was für mich Baku beinhaltet. Ich finde das Baku ist ganz besonders interessant. Mən çox sevirəm bu yeri. Çünki burada Bakının əsl siması görünür. Bakı tarixi və memarlıq baxımından çox maraqlı şəhərdir. Məhz bu amil mənim həyat yoldaşımı Bakının memarlığı haqqında kitab yazmağa vadar etdi. Alman səfirliyi bu şəhərin memarlığına həsr olunan sərgidə keçirdi. Und die deutsche Botschaft hat auch schon eine Ausstellung gemacht über Architektur in Baku, weil ich finde das so einzigartig in Baku diese Architektur. Schauen Sie mal die Lara hier in diesem Ort, ne? Sie haben zum Beispiel Bakın, məsələn bu tərəfdə 50-ci illərdə tikilmiş bina. Ətrafdakı binaların memarlığına diqqət yetirin. Təsadüfi deyil ki, bura gələn xarici vətəndaşlar Bakını Parisə bənzədirlər. Çünki saray memarlıq üslubu çox yerdə göz oxşayır. Dann schauen Sie mal diese wunderbaren alte Stadt und die Wand und man kann dann sehen. Digər tərəfdən isə heyrətamiz tarixi içəri şəhərin divarları görünür. Bu divarlar bir çox hadisələrin, müharibələrin, Sovet Rus ordusunun Bakıya girişinin şahidi olublar. Burada hər bir addımda tarix özünü biruzə verir. Azərbaycanı mən həm də zəngin mədəni irsə sahib olan ölkə kimi də tanıyıram. Onun saysız hesabsız, gözəl yazıcı və şairləri var. Baxın, bu ədəbiyyat muzeyinin qarşısında qoyulan məşhur ədiblərin, Füzuli, Vaqif, Natəvanın heykəllərini görəndə bunun gözəl bir yaddaş və məlumat olduğunu düşünürəm. Bunlar hamısı tarixdir. Xüsusən Natəvanı qeyd etmək istərdim. Çünki o həm gözəl şairə, həm də tarixi baxımdan özəl şəxsiyyət olub. Bu sırada onun heykəlinin tam ortada olması təsadüfi deyil. Bir şəxsiyyət olaraq o öz şəhəri üçün faydalı işlər görüb. 19-cu əsrdə onun yaratdığı ədəbi məclis bir çox yazıcı və şairin görüş yerinə çevrilib. Deyirlər ki, həyatda insanın iki seçimi olur. Ya həyat gərgin keçir, ya da çox darıxdırıcı. İnsan ya hədsiz gərginlikdən ölə bilər, ya da darıxdığından. Özünə başqa həyat tərzi seçmək imkanı olmayan Candace Dankina bu həyat tərzinə görə Allaha minnətdar olduğunu söyləyir. Həyatı bir növ kart oyununa bənzədir. Kartlar paylananda kiməsə hansısa kartlar düşür və onu çəkəndə görürsən ki, sənin qismətinə düşən budur. Olanı əldə edib ondan zövq almaq lazımdır. Hər bir insanın bir həyat qisməti var. İnsan isə öz həyat tərzini bu qismətdən faydalanıb daha yaxşı qura bilər, deyir.
Осенью 2 года назад я приготовил книга. 2 yıl bundan evvel mən Azərbaycan təbiəti haqqında kitab hazırlayırdım. Kitab alman, rus və ingilis dillərində çap olunurdu. Xanım Stankina mənə ingilis dilinə tərcümə etməkdə böyük köməklik göstərdi. O çox aktiv, ağıllı və gördüyünüz kimi gözəl qadındır. İnsanlara kömək etməyə hər zaman hazırdır. Tərcümə ilə bağlı çətinliklərimi ona söyləyəndə, o 3 gün ərzində kitabı mənim üçün tərcümə etdi. Unikal qadındır. Sara layihəniz haqqında istərdim danışasız. Şəxsi təşəbbüsümlə başlayan bir layihədir və çox sevinirəm ki, tək başladığım bu işin arxasınca Almaniyadan yardım əlləri uzandı. Bakıda fəaliyyət göstərən Alman cəmiyyəti, peşəkar ekspertlər bu layihəyə dəstək verdilər. Bu işdə mənə çox böyük kömək göstərənlər oldu. Fərid'də hidrotefaliya xəstəliyi var. Əslində burada Azərbaycanda mümkün olan sadə əməliyyatdır. Yalnız uşaq balaca olanda aparılmalıdır. Bu xəstəliyin yalnız uşaqlıqda qarşısı alına bilər. Çünki böyüdükcə yaşama sürəti azalır. Həkimlər belə uşaqlara yalnız 1 və ya 2 il vaxt verirlər. Böyüdükcə başda olan təzyiq onlara çox yaşamağa imkan vermir. Bizim noyabrda dəvət etdiyimiz İsveçrə və Alman həkimləri əməliyyatlar aparacaqlar. Bununla yanaşı bir neçə əlil uşağın da xəstəliklərinin qarşısını almağa çalışacaqlar. OAFA təşkilatı Azərbaycanın bir yardım təşkilatı ilə Kanta xanımın əməkdaşlığı artıq bir ildən yuxarıdır ki, davam edir. Kanta xanım ilk dəfə saray müəssisəsinə gələndə, buradakı uşaqların həyat tərzinə maraqlananda biz burada fəaliyyətimizi davam elətdirirdik və bizim tanışlığımız burada başladı. Bu, Kanta xanımın uşaqlara olan münasibətini gördükdə biz onu öz layihələrimizlə tanış elədik, uşaqlarla necə işləyirik, hansı mütəxəssisin bizə məsləhət verməsinə ehtiyacımız olduğunu bildirdikdən sonra Kanta xanım Alman mütəxəssisləri Claudia və Günter Selberglərin Azərbaycana gəlişini təşkil elədi. Bu iki mütəxəssis həm nevropatoloq, həm fizioterapevt kimi 2 həftə müddətində saray müəssisəsində olan bütün uşaqları qiymətləndirməsini apardılar, onların əlillik səviyyəsini müəyyənləşdirməkdə bizə kömək elədilər və hər bir uşaq üçün fərdi inkişaf planı hazırlandı. Claudia və Günter Selberglərin növbəti gəlişi aprel ayına planlaşdırılıb ki, onlar bu bir il ərzində olan bu uşaqlarda olan dəyişiklikləri, inkişafı dəyərləndirəcəklər və digər uşaqlara, yeni qəbul olmuş uşaqlara, ümumiyyətlə digər uşaqlarda olan bacarıqların hansı səviyyədə olmasını yenidən qiymətləndirməsi aparılacaq və digər layihəyə cəlb olmuş digər işçilərə treninglər keçirərək onların bacarıqlarının inkişafına diqqət ayıracaqlar. Çok güzel işlerin var senin. Çok güzeldi. Bilirsiniz, Kanta xanım bizim bu işimize bir təkan verdi. Çox böyük çevriliş oldu. Yaxşı səmtə yönəltdi də. Həm də uşaqlarla elə bir biz əvvəl balaca uşaqlarla işləyirdik 8 ildir. Amma indi kənarda qalan bu böyük qrup uşaqlar hansı ki həyətdə gəzirdilər, onlar da məşğul olmaz. Biz onları da cəlb elədi. Bizi də o işə qatdı. Yəni o uşaqlarla biz məşğul olduq. Bizim elə bir ən üstün cəhətimiz də mənə yəni ki budur.
O uşaqlar biz həyətdən yığdıq, sigaret çəkməkdən, pis vərdişlərdən, özlərini dişləyirdi, ətin qopardırdı, yeyirdilər. Bax, belə bir uşaqlar. Məsələn, biz onları qrup otaqlarına, məşğələlərə cəlb elədik. O uşaqlarını biz işləməyə başladı və Kanta xanımın çox böyük zəhməti var bunda. Həm onun qayğısını biz hiss eləyirik, həm də ki, hər cəhətdən nə deyirsə o alıb gətirir. Elə ki, bizim işimizə o kömək eləyir də bir növ. Uşaq evlərinə tez-tez mi gedirsiniz? Also es ist abhängig wie oft ich gebraucht werde. Zum Beispiel ich war Uşaq evlərinə ehtiyac olduğu qədər gedirəm. Məsələn, bu gün günün birinci yarısında orada olduğum üçün sizinlə görüşü günün ikinci yarısını təyin etdim. Əsas məqsədim uşaq evlərində bir sıra proqramların həyata keçirilməsidir. Sadəcə bir dəfə onları ziyarət edib pal-paltar və yemək aparmaq kifayət deyil. Orada çalışan insanlara kömək etmək, ehtiyacları olan təhsili əldə etməyi təşkil etməkdir. Əsas məqsəd odur ki, mən və mənim kimilər bu ölkədən gedəndən sonra başladığımız proqramlar davam eləsin. Məsələn, aprel-may aylarında işlər çox olduğu üçün mən demək olar ki, hər gün orada olurdum. Adi günlərdə həftədə iki dəfə uşaqları ziyarət edirəm. Düşünürəm ki, əlil uşaqlardan biz çox şey öyrənə bilərik. Onlar bizə gündəlik həyatımızda görə bilmədiyimiz həqiqətləri göstərə bilərlər. Məsələn, Londonda, Parisdə olarkən bu hisslər bizə yad ola bilər. Ancaq görəndə ki, bu uşaqlar necə az, kiçik şeylərlə qane olurlar. Biz də ətrafımızdakı xırdalıqları qiymətləndirməyi öyrənirik. Sadə bir gülüşdən, kiçik hədiyədən onlar nə qədər xoşbəxt olurlar. Məsələn, Məhəmmədə və Fəridə kiçik oyuncaqlar verəndə, onların üzündəki o təbəssüm mənim üçün dünyalara dəyər. Əslində, uşaq evlərinə kimsəsiz uşaqlara qayğı göstərmək bizim hər birimizin borcudur. Çox gözəl nümunəmiz var. Ölkəmizin birinci xanımı bu sahəni daim diqqət mərkəzində saxlayır. Hətta Saray Uşaq Evinin üzərində onun sözləri də yazılmışdı. Biz uşaq evlərində yaşayan balaların təhsilinə xüsusi diqqət yetiririk. Also ich finde, dass das ist vollkommen richtig. Mən bu fikirlə tamamilə şərikəm. Bu, sadəcə uşaqlara göstərilən qayğı deyil, bütün millətə yönəlmiş diqqətin göstəricisidir. Hər millətin kamil olması onun öz uşaqlarına, xüsusən də kimsəsiz uşaqlara göstərdiyi diqqətdən asılıdır. Bu, millətin insanpərvərliyini nümayiş etdirir. Alman-Azərbaycan İqtisadi Birliyində işiniz nədən ibarətdir? Dort ist es eigentlich eine sehr konservative. Bu birlikdə işim sırf qadınlara aid olan bir işdir. Birlik yeni il ilə bağlı xeyriyyə balı təşkil edir. Mənim işim qadınlara uyğun olan tədbirin təşkili və keçirilməsi barədə məsləhət verməkdir. Wir machen einen Weihnachtsball einmal im Jahr. Biz ildə bir dəfə Milad balı keçiririk. Bu iki tədbirimizdən toplanan vəsaiti bütövlükdə saray layihəsi üçün sərf etmişik. Xanım Stankina bu layihəni təklif edib və hazırda orada yaşayan uşaqların ehtiyacını ödəməyə çalışır. Orada çalışan insanların təhsilinin inkişafı üçün Almaniyadan ekspertlər dəvət olunur və bu uşaqların yaşayış səviyyəsinin yaxşılaşdırılması üçün birlikdə iş aparılır. Bu təşkilatda fəaliyyətim ondan ibarətdir ki, həmin birliyin müəyyən maliyyə vəsaiti olanda bu vəsait hesabına Almaniyadan mütəxəssislər dəvət edirəm ki, onlar əlil uşaqların reabilitasiyası ilə bağlı biliklərini burada uşaq evlərində çalışanlara öyrətsinlər. Mütəxəssislərin işlərindən sonra biz əlil uşaqlar üçün müxtəlif avadanlıqlar ala bilirik.
maliyyə vəsaitinin paylanmasında mən öz sözümü və fikrimi söyləyə bilirəm. Yəni, biz elə bir işə maliyyə vəsaiti sərf edirik ki, uzun müddətli və davamlı olsun. Biz çıxıb gedəndən sonra bu layihə itib batmasın. Stankina, ich kenne sie seit 2 Jahren, sie ist sehr Mən xanım Stankinanın tanıdığım 2 il ərzində o xeyriyyə işləri həm Hindistanda, həm də Azərbaycanda məşğul olur. Onunla birlikdə çalışmaqdan zövq alıram. Hər bir işə ürəklə və həvəslə yanaşır. Əlil və kimsəsiz uşaqlarla işləyəndə ehtiyacları olanlara köməyini əsirgəməməyə çalışır. Düşünürəm ki, onun xeyriyyəçi kimi formalaşmasında uşaqlığında baş verən hadisələrdən biri böyük rol oynayıb. Əslən Kəlküttədən olan xanım Stankinanın ailəsi bir neçə dəfə məşhur xeyriyyəçi Tereza ananı qonaq olaraq evlərində qəbul edib. Onun layihələrində ona dəstək olublar. So viele Leute helfen. Es war eine Initiative von mir, aber so viele Leute. Mənim təşəbbüsümlə başlayan bu layihədə bir çox insan mənə dəstək oldu. Məsələn, Bundestag nümayəndəsi Stefan Reçi bu proqramları əldə etməkdə kömək göstərib. Rotary klubu mənə çox dəstək olub. Dieses Projekt ist aus meiner Sicht. Xanım Stankina aktiv insandır. Sadaladığım bütün cəhətlərlə dəqiqlik, planlara riayət etmək, təşkilatçılıq ilə yanaşı, o bu işə həm də ürəyini qoyur. Reallaşdırdığı sosial layihələrdə isə bu çox vacibdir. Belə bir layihəyə abstrakt, sanki bir tapşırıq kimi yanaşmaq düzgün deyil. Biz onunla tez-tez görüşüb, məmnuniyyətlə birlikdə iş gördük. O, başladığı işin təməlini möhkəm qoymağa çalışır. Bu layihələrin qısa bir vaxt üçün deyil, uzun ömürlü olmasına səy göstərir. Asudə vaxtınızı necə keçirirsiniz? Demək olar ki, mənim heç boş vaxtım olmur. Amma Alman dilli qadınların klubu haqqında işitmişəm. Alman dilində danışan qadınlardan ibarət bir klubumuz var. Bura Alman dilində danışa bilən hər kəs qoşula bilər. Biz burada ayda bir dəfə toplaşıb söhbət edirik. Kofi içib fikir mübadiləsi aparırıq. Bir-birimizi tanımağa çalışırıq. Görüşlərimizin məqsədi təkcə boş vaxt keçirmək deyil. Milad yarmarkasının təşkili, saray uşaq evinə necə yardım etməyimiz barədə fikirlərimiz ilə bölüşürük. Klub üzvü olan xanımlar da proqramların tərtib edilməsində böyük köməklə göstərirlər. Milad yarmarkası haqqında nə deyə bilərsiniz? Milad bazarının keçirilməsinin əsas məqsədi Azərbaycanda Alman adət-ənənələrini nümayiş etdirməkdir. Yeni il ilə bağlı Almaniyanın bir çox şəhərlərində belə bazarlar keçirilir. Orada həmin bazarlar üçün xas olan ənənəvi, isidilmiş qırmızı şərab və Alman mətbəxi təqdim olunur. Müxtəlif şirniyyat növləri satılır. İndi bu bazarlar ilə bağlı fəaliyyətimiz daha da genişlənib. Məsələn, səfirliyin qadınlardan ibarət xoru Milad bazarında çıxış edir. Səfirliyin xanımları və Alman xanımları öz əlləri ilə düzəldilmiş əşyaları, şirniyyatı burada satırlar. Alınan maliyyə vəsaiti başqa layihələrə sərf olunur. Bu tədbirin əsas məqsədi öz əl işlərimizi, zəhmətimizi satıb, ehtiyacı olanlara yardım etməkdir. Birlikdə maraqlı və əyləncəli vaxt keçiririk. Yeni dostlar əldə edib, bir-birimizi kəşf edirik. Milad yarmarkasının hazırlıqları planlaşdırmaq, görüləsi işlər barəsində danışırıq. Həm işləyirik, həm də eyni zamanda əylənirik. Biz müxtəlif ölkələrdən gələn insanlarıq. Məsələn, mən Trinidaddanam, xanım Stankina Hindistandan. Müxtəlif mədəniyyətin nümayəndələri belə demək mümkündürsə, bir qazanın içində qarışırıq, ümumi iş görməyə çalışırıq. Biz müxtəlif əşyalar düzəldirik. İstifadə etdiyimiz xam malı Avstriyadan, Almaniyadan gətirib, burada öz əllərimizlə Milad yarmarkası üçün nəzərdə tutulan əşyaları düzəldib satırıq. Yarmarkada əldə etdiyimiz pulları saraydakı uşaq evinə sərf edirik. Daraus dekorative Dinge für die Weihnachtszeit zu machen. Bildiğiniz gibi Kapelhaus'ta Milad Bayramı yarmarkası keçirilir ve bu hanımın bu yarmarkada olan əziyyəti, olan bütün təşəbbüsü doğrudan da büyük bir
tərifə layiqdir. Kantanın çox böyük demək olar ki, rolu var ki, ümumiyyətlə alman dilli icmanı bir yerə toplamağa. Yəni, bu həm alman milad bayramında özünü göstərib, həm də başqa layihələrdə. Və mənə elə gəlir ki, onun o təşəbbüsü əlbəttə ki, o biri iştirakçılara da çox böyük təsir göstərir. Ich unterstütze die Frau Stankina in dem Projekt in Saray. Saray layihəsində xanım Stankinanı dəstəkləyənlərdən biri də mən idim. Bu layihənin açılışında 2 həftə mən ona kömək etdim. Məmnunluq hissi ilə deyə bilərəm ki, onunla işləmək böyük zövqdir. Gördüyü işlərə o his hisslərini, ürəyini qoyur. Uşaqlar üçün münasib şərait yaratmağa çalışır. Ən çox mənə təsir edən onun vətəndən uzaqda yaşamağına rəğmən vətəndəki kimi özünü hiss etməsidir. O Azərbaycanda bir qonaq kimi deyil, bu ölkədə yaşayanlarla birlikdə yaşamağa və işləməyə çalışır. Sizin üçün ev nə deməkdir? Deyirlər ki, səfirlik işçiləri üçün ev anlayışı virtualdır. Ya, das ist sehr gut gesagt. Tamamilə doğrudur. Mən sizinlə tamamilə razıyam. Doğrudan da virtuallıq var. Und im Moment zum Beispiel, glauben Sie, dass es Sie hal-hazırda özünüzü öz evinizdəki kimi hiss edirsinizmi? Mən özümü burada öz evimizdəki kimi hiss edirəm. Təkcə mən yox, mənim övladlarım da buranı öz evləri hesab edirlər. Bir neçə həftə bundan əvvəl mənim qızımın övladı dünyaya gəldi. Biraz bundan əvvəl onlar Bakıya gəldilər. Nəvəmin 40-ı çıxana qədər Bakıda qalacaq, sonra isə yenidən Berlinə geri dönəcəklər. Mira, smile, hello, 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 Mira. Hello. Hello. Not impressed. Hello. Mira. Mira. Hatte Mutter genug Zeit? Ananas size vaxt ayıra bilir mi? Ich glaube, meine Mutter hat Anam mənə nəzərdə tutulduğundan daha çox vaxt ayırır. Bəlkə başqa analar 24 yaşındakı qızlarına mənim anam qədər diqqət yetirmirlər. İndi bizim aramızda olan münasibətimiz dəyişib. Daha fərqli və maraqlı olub. Əvvəllər yalnız qız ilə ana arasında olan münasibət idi. İndi isə iki ana, iki rəfiqə arasında olan münasibətlərə bənzəyir. Ananız sizdən məsləhət istəyirmi? Bəli, əlbəttə ki, çətin vəziyyətlərə düşəndə bir-birimizə zəng edib söhbət edirik, məsləhətləşirik. Bir insan öz həyatında hansısa çətinliklərlə qarşılaşanda problemləri haqqında mütləq kiməsə danışıb rahatlaşmaq istəyir. Bu mənən yüngülləşdirir. Was ich wirklich auch festgestellt habe, ist, wenn man gənclər öz valideynlərini bir çox hallarda başa düşsələr də, bəzən onlara olan münasibətlərin düzgün olub-olmadığına əmin deyillər. Amma indi mən özüm ana olandan sonra öz anama çox minnətdaram ki, vaxtilə elədiklərinin sayəsində mən artıq ana olmağa hazıram. Uşağı tərbiyə etmək üçün hardansa oxuyub eşidib öyrənməli deyiləm. Mən artıq bunları yaşamışam və təcrübədə bunu görmüşəm. Həyat yoldaşınız sizə daha çox kömək edir işinizdə, yoxsa siz ona? Hər bir normal ailədə olduğu kimi, biz qarşılıqlı olaraq bir-birimizə kömək edirik. Lakin bir səfirin yanında xanımı yoxdursa, bir sıra işləri görməkdə böyük çətinliklər yarana bilər. Ailədə kimin üzərinə daha çox məsuliyyət düşür? Ailədə mənim həyat yoldaşım məndən daha çox məsuliyyət daşıyır. Həyat yoldaşınızla necə tanış oldunuz? Mənim ilk böyük xidməti vəzifəyə təyin olunmağım Hindistanda baş verdi və mən orada öz həyat yoldaşımla tanış oldum. Subay oğlanı xaricə göndərəndə təəccüblü deyil ki, o birdən orada gözəl qızla rastlaşanda ona vurulur və ona evlənmək təklif edir. Bu mənim həmkarlarımın üçdə birinin başına gələn bir işdir. Nehmen Sie teil am Alltags Leben der Botschaft. Zum Beispiel helfen Sie. Səfirin gündəlik işlərində rolunuz olurmu? Siyasi, iqtisadi və administrativ sahələrdə məsləhətlər verirsinizmi? Eigentlich nicht. Səfirlikdə, evdə baş verən hadisələri biz bir-birindən ayırırıq.
Adətən mən heç bir məsləhət vermirəm. Lakin evdə bəzən siyasi və iqtisadi məsələlərlə bağlı bir sıra mübahisələrimiz olur. Əlbəttə, xəbər tutanda ki, Almaniyadan rəsmi şəxslərdən kimsə Bakıya gəlir, onları evimə dəvət etməyə çalışıram. Ölkə haqqında məlumat verirəm. Mütləq ölkə ilə bağlı kitablar hədiyə edirəm. Bu il Azərbaycanda Almaniya mədəniyyəti günləridir. Mən və mənim yoldaşım da mimarlıq sahəsində bir sıra layihələri reallaşdırırıq. Biz hər ikimiz mimarlığın vurğunuyuq. Həm televiziya, həm də qəzetdə jurnalistik fəaliyyəti kifayət qədər olan Kanta Stankina iqtisadiyyat üzrə təhsil alıb. Londonda jurnalistika ixtisasına yiyələnib. Almaniya və İngiltərədə nəşr olunan kiçik hekayələr kitabını çap edib. Həyat yoldaşı ilə birlikdə London haqqında kitab yazıb. Amerikada nəşr edilən Times Magazine jurnalında, Berlində və Moskvada çalışıb. Şəxsi televiziya kanalını idarə edir. Avropa televiziya kanallarında iqtisadiyyatla bağlı verilişlərlə çıxış edən Kanta xanım həyatı göy qurşağına bənzədir. Göy qurşağında olan rənglər insanın həyatında da öz əksini tapır. İnsan mühitindən asılı olaraq müxtəlif rənglər, çalarlar alır, deyir. İndiki mühitiniz hansı rəngdədir? Mənə elə gəlir ki, göy qurşağının bütün rəngləri mənim günümü əhatə edir. İşlərim yaxşı gedir, övladım və nəvəm yanımdadır. Burada olduğuma görə çox xoşbəxtəm, ətrafımda bütün rəngləri hiss edirəm.